Azərbaycan tərəfinin təbii ki, daim nəzarətində olan və hesab edirəm ki, bölgə üçün narahatçılıq mənbəyi olan Ermənistanda çox intensiv silahlandırma siyasətinin həyata keçirilməsini qeyd etmək olar. 2024-cü ildə ötən illə müqayisədə Ermənistanın hərbi büdcəsinin təxminən 50% artması, bir sıra dövlətlərlə bu sahədə intensiv işin aparılması hesab edirik ki, bölgədə sabitlik, sülh və əminamanlığın yaradılmasına əngəl olan bir faktorlardır. Burada Ermənistanın bu sahədə apardığı yanlış siyasətlə bərabər olaraq bəzi ölkələrin də Ermənistana vədlərin verilməsi, qızışdırıcı və təhrik edici addımların atılması hesab edirik ki, bölgə üçün ciddi təhdid məhməri olaraq qalmaqdadır. Təbii ki, bütün bu proseslər ölkəmiz tərəfindən nəzarət edilir, müşahidələr aparılır və biz hesab edirik ki, Ermənistan tərəfi həqiqətən də ciddi və səmimi şəkildə sülh müqaviləsinin başa çatdırılmasını, regionda dayanıqlı sülhün bərqərar olmasında maraqlıdırsa, attığı adımlara ciddi nəzərdən keçirməlidir və burada biz əhəmiyyətli dəyişikliklərin gözləyirik.